Garatikan serialı başladı. Ha, buradadır. Getirirəm. Qaraday, olar. Olmaz, daha gəlmisən də. Qaraday, mən bir dənə... Ay, sənlə də öləm, Hamlet. Bir dəqiqə deyən görüm. Özümə iş istəyirdim, yəni işləmək istəyirəm də. Bəsdir, boş bekar oturdum. Bir dənə Səbət xanımla danışardınız da, mən bir dənə iş verərdi. Elə buna görə yığıblar da məni. Elə? Bilsən, nə qədər vakansiya var. Gəl otur. Gəl bura. Yox, Qaraday. Ora mənə görə çox olar. Mən belə, anamcan, belə xırda bir iş istəyirəm, yüngül var. Böyle bir şey istəmir. Sən özün yüngül oğlandır, özün ağır təbiyyətli kişisən, isən. Otur ora, otur. Yox. Hamlet, gəlirəm. Bir dəqiqə gözlə. Otağındasan da. Gəldim. Qaracılar, sən mənim canım, bax, nə fikirləşirsən? Fikirləyirsən o türk serialındakı kimi qız axırda evdən qaçacaq yoxsa yox? Fikrimi yayındırma. Planım var. Sən mənim canım, Qaracılar, kimin torbası dikirsən? Biraz da səbr elə, özün görəsən. Amma diqqətin məndə olsun. Yaxşı, day. Ay, mama, bu nə qəşəkdi? Qəşək komplekti. Üzüyü yoxdur buna. Niyə yoxdur ki, var? Bəs hanı? Bu de, barmağımda. Gecə yalı soruşum, özlərisən soruşmalıydım. Əlbəttə ki, soruşmalıydım. Kındı. Bəli. Gəl soruş. Gözü mən soruşarım. Gəl soruşacaq, ot. Sümbü. Ərə getmək istəyirsən. İstəyirsən. İstəyirəm, xındı var dayı. Amma da siz deyən adama yox. Ay, qız, bu nə danışıqdır? Dədən misə, inan səni mıxlayacaq Edvara. Mıxlaya bilməz ha o. Niyə? Ay, üstə mən qardaşım tanımışlar, deyirəm ki, mıxlayacaq da mən qulağından mıxlayacaq. Bir dəqiqə, mən evdə işitə, əyətdə, bazada nə qədər mıx var, hamısını kiloluyub, satmışam dəmir əvəz, ona görə başqa şey fikirləşir. Əlimin nəyə, atıramı satmışam, onu atıramı satmışam, bunu atıramı satmışam. Ay, Sümbül, inan mənə, Bibi Qurban. Mən ərə gedəndə heç məndən soruşan olmadı. Sən buna getmək istəyirsən, yıxsa yıx. Gözə getmişəm. Düz deyil. Onu mənə sırıyıblar. Məcbur. Nə danışdı, nəsə? Bəli. Sən deyirdin, mənim dərdimdən ölən gecə gündüz darvazanın ağzında yatan. Mən sən dərdindənsin, darvazada yatmırdım. O qədər içirdim ki, mən evə gəyib çatamırdım. Elə yatırdım sizin darvazada. Nəsə, sus. Bəli. Ay, Sümbül. Bəli. Bir soruş, oğlan nə oğlan? Hündür, ala göz, qolları, biləklər, bax, bu qanlıqda. Bibi, söhbət uzandı da. Xətirbə də deymək istəmirəm, bəsdir, bağladıq. Mən eş adamı tanımaq istəmirəm. İstəmirəm də. Xaç eləyirəm, bəli. Bütün günahlar səndədir. Olsun. Mama qurban, niyə belə təəccüblə baxırsan ki? Yox, ona görə yox, mama. Baxdım ki,
sən həmişə komplekt alırdın axı. Hı-hı. Yani dedim ki, yəqin komplekt olub, onu da düşüb itirmisən, elə başa düşdüm. Əslində itmişdim. Qara sağ olsun, tapdı verdim. Ama yok, ne sözün Narınç Hanım? Borcumuz. Başa düşün, neden yani qara dayı tapdı? Axır vaxtı bu zalimin balası için dəhşət darıxıram. Nə olub? Deyəsən, darıxmısan axı. Ya, yüngül. Deyirəm də, yüngül darıxarsan, çox darıxmarsan. Hə, başladıq da, hə? Atmazalı, atmazalı, iğneli, iğneli sözler, hə? Ha, imkan ver, sevindirim də səni, narız. İmkan verdim, sevindir görək. Barmağımı uzaq görüm qabağa. Aha. Yenə evlilik təklif eləyəsən, dizini yerə qoyub. Bunu o qədər eləyəcəksən, axırda dizin əlində qalacaq, qara tel. Hmm, yaxşı. Uzat barmağını, Narınç. Aa, bu üzüydən mənim də var. Öyle sənindir də. Evdən tapmışam. Ay, sağ ol. Xeyir olsun, axır vaxtlar mənim yaman fikirləşirsən. Sağ ol. Sən fikirləşmədiyim gün var ki, Narınç. Yaxşı dayı, mən gedim, qızlar orada başsız qalıb. Gedək, mən də işə gedirəm. Qara, mən paltomun düyməsi də düşmüşdü. Onu da tapa bilərsən. Sən istəyirsən siyahı yaz, nəyini itib hamısını tapım, ha? Mən sən toplan zadam, Narınç. Deyirəm, maşallah, qara dayı. Evimizdə nə var, belə maqnit kimi çəkirsən, ey özüvə. Nə oldu be, beliniz ağrıydı sizin. O üzü yerə düşmüşdü, nətər əyilib götürdünüz, beliniz ağrısı tutmadı. Ay oğul, əslində danışım da nətər olur. Ha, danış da danış, mənə də maraqlıdır. Maraqlıdır mənə də, görüm nətər olur. Dərzi mənim şalvarımın balaqların uzun eləyib. Aha. Yəni, mən gəzəndə elə bil balağım ayağımın altında qaldı, mən yıxıldım yerə. Bir şey olmadı. Yox, yaxşı qutardım. Əlim də əsirək. Hə, mən də daha uzanıb qalası dövləm ki orada. Durmalıyam da nə baxsa. Elə duranda dedim, əli boş durmayayım, elə üzüyü də götürüb qalxdım. Şalvarım balağı uzundursa, mən o iynə sapla dikə bilərəm. Yox, ay Narınç xanım, daha şalvarda şalvarlıq qalmayıb ki. Lazım deyil, çox sağ olun, əziyyət çəkməyin. Olsun da, yeni dikərəm də. Narınç xanım, oğlunuz da buradadır. Tuzdaşırsınız mənlə, hə? Şakir, dur get mücrünü qoy yerinə, öz də pal-paltarlarımızı yığ gedirik. Hara? Bilmirəm, xəbərim var, yoxsa yox, Qaragilə evi satır. Vay, dədə, gündə bir şey eşidirik. Üzüyü versən, qoyun bura. Qalıb da barmağımda, get də. Dedim, bitirərsən də yenə. Qara, evin satılmağından xəbərim vardı. Nə ev satmaq? Qaragilə yeni evi satır. Deyir, çıxın evdən. Narınç, sən mənim bacımı mənə tanıtma. O səni bu evdən çıxartmaq üçün əlindən gələn və gəlməyən yalanları uydurur. Sən narahat olma. Bu ev mənimdir. Sən də bu evdə qalacaqsan. Bir sözlə soruşum, aynancı, baba, apelsinin qiyməti qalxmayıb. Burada ne inirsən? Mən burada bəzi veşlərim var idi. Mən onları özüm-özümə məcbur elətdirib, özüm-özümə yerbəyir elətdirirəm. Bəli. Haa, xındı var. Bəli. Birinci yaşayışıvı yerbəyir elətdir, sonra zirzibillə məşğul olarsan. Düz. Bugün sabah köçəsi olsa, bunları hara aparasan?
Elə söz deyirsən ki, qara qayır. Küləsəsi olsaq, mən də bütün veşimi yığıram, kösürəm bu yer. Amma dayan, mənim hansı veşim var? Bunlar ne? Özün bilərsən, yaxşı. Sən düzələn dövsən. Çox da. Bıy, qara, nə yaxşı gəldin. Mən də boğazı bağırır, ayqa. Oturub düşündüm, daşındım, gördüm ki, düz deyirsən. Xalatın oğlum düymələ məni. Yaxşı, bəh, mən ki, sahib dona sözlə deyirsən. Bir üst başını düzəlt, danışığına bir fikir ver. Yaxşı, işdən neçədə çıxarsan? Göyə bilmirsən neçədə çıxıram. Sən mənim qrafikimi məndən yaxşı bilirsən. O ayın əvvəli buğaltı ilə qabağında maaşını gözdən işçilər kimi bütün günü baxcan qabağında məni gözdürdün. Nə oldu indi, nə tez yadından çıxdı? Mənim bu həyatda zərif nöqtə. Məni qınamayın. Bəhmən kəsə ki, sən isti münasibət bəstədin ha. Ağlım başımdan itdi. Heç nə yadımda qalmayıb. Sən ağlın var idi ki. Yadında saxla, Ağuzəri. Bəhmən kəsin ömrü boyu ağlı olub. Prostu hər dəfə, hər yerdə istifadə eləmir. Harada lazımdırsa, orada istifadə eləyir. Məncə sən onu boş saxlama, arada istifadə eləyir. Yoxsa boş qalmış benzin kanistri kimi qala-qala çürüyəcək. Elə? Gördüm! İkiniz də bura gəlin. Çağırır. Mən başa düşə bilmirəm, Bəhmən kəs. Sənin mənim bacımın yanında nə işin var? Səbət xan, yol soruşurdum. Yol soruşurdum. Elə bil ki, Bəhmən kəs, sən bu kənddə doğulmusan, bu kəndin bütün yolunu, irizini tanıyırsan. Səbət xan, bilirsiniz necədir? Axır vaxtlar bilmirəm. Bəhmən kəsə nəsə olub, özümü idarə edə bilməyəm da, ağlımı itirmişəm. Ağlımı itirmişsən. Elə bil ki, sən ağlımı itirmişsən, amma yenə də buralarda gəzirsən. Mən sənə axırıncı dəfə xəbərdarlıq edirəm. Bir də səni bacımın yanında görməyim. Oldu. Oldu? Bəhmən kəs deyir, oldu. Ahuzər, sən də o müdürəm var, o işə geçikib yenə. Bacım, müdür adamdır da nə vaxt istir, gəlir, gedir. Səbət xanım, icazə verin həmişəki kimi Bəhmən kəs yenə öz yaxşılığını eləsin. Bir dənə hə deyin, gedim maraqlanım, tapım, harada olduğum, gəlim deyin. Sənin yaxşılığın mənə lazım deyil. Gedişinlə məşğul ol. Oldu. Çıxışdın, bir də sənin gözün burada görməsin. Oldu. Dayanın. Ayrılın. Biriniz sağa, biriniz sola. Mən sola, sən sağa alın. Eyniyək də. Yaxşı, yaxşı. Mənə gördüm xəstəliyin tutsa, qara gülə. Qulaq az, sən narınca nə demirsən? Mənə başa sal görüm. Mən? Hə, sən. Bəli. Nə göz qaş edirsən, ey oradan? Bəli. Görürsən, bacımla danışıram da. Gərək kimsə çağıra çıxıb gedəsən, yeri getişinlə məşğul ol da. Qara, çox xahiş edirəm sənlər. Sənə bacım mənim də həyat yoldaşımdır. Bu dəqiq biləsən, xahiş edirəm sənə. Buyurun. Ala bunu. Nə? Yeri getişinlə məşğul ol. Vay! Qara, mən bağışda. Fikir vermişəm, sən arada yaxşı adam olursan. Yaxşı. Sağlaşın. Deyirəm, qara, sənin narışgildə qalmağın ayıbıydı. Bura bax, qara gülə, sən sualımdan yayınmayın. Sən xeyr ola gedib narınca demirsən ki, evi satıram, çıxın evdən. Mən narınca görə deməmişəm. Mən sağa görə deymişəm ki, kətdə adına söz çıxmasın. Yaxşı da, yaxşı. Gör, sənə tanımıram axı mən heç bacı. Heç da, hə? Oynamıyor da bacı, oynamıyor. Boğazım tut, öyle mi?
baxayım bakalım. Tamam. Mama. Ha can, tamam. Qaraday hanı. Demədim ki, burada qalmağıma ayıb da çıxıb gedəcəm. İşte səhər çıxdı, getdi. Hmm. Amma yaxşı oldu onun getməyi. Bundan sonra rahat yataram biraz. Səhərə kimi imkan vermir, deyə mənə yatmağa. Niyə neynirdi ki? Neynirdi, xor-xor-xor oluyordu. Səhərə kimi mən oturub ancaq qulaq asırım ona. Əşi, o qaragiliyə baxanda yenə şükürlüdür. Deyən sənə yaxmaz düzəldirəm. Həmə edirsən. Təsəvvürsən, qaragilə lunatik daxı gecələr gəzir. Həm aha, gəzir, həm də xoruldayır. Neynim mənim ona, hə? Yine halıma şükür edeyim. Deyirəm yəni, biləsən də bilməyən yaxşıdır. Bu çaydan beri çək də, bildim hə, yaxşı. Düzdür. Narınçla Şakirə yalandan dedim ki, üzüyü yerdən tapmışam. Bəs üzüyü mənim cibimə kim qoyub? Yox, yox. Narınç öz üzüyü mənim cibimə niyə qoysun ki? Şakir də qoymaz. Narıncın oğlu bu hərəkət eləməz. Bildim kim eləyib. Səbətlə qaragilə qoyub bu üzüyü cibimə. Gəl. Ala, səbət, üzüyü qoy qaranın cibinə. Yox, yox, mən eləyə bilmərəm. Niyə? Yox, qaragilə, biz hələ evlənməmişik haqqı ki, mən əlimi salım onun cibinə. Səbət, əgər qara gəlib görsə ki, onun pencəyinin cibinə bu üzüyü mən qoyuram, biləcək ki, planı mən qurmuşam. Yox, gəlib görsə ki, bu üzüyü sən onun pencəyinin cibinə qoyursan, elə başa düşəcək ki, ona evlənmək təklif edirsən. Ay, qız, sən nə danışırsan? Harada yazılıb ki, birinci qız oğlana evlilik təklif eləsin. Ay qız, televizorda görmüşəm. İndi zəbanə dəyişir, yala. Yox da yox. Yox, mən eləyə bilmərəm. Bir də ki, özün demirsən ki, mən hər gecə xındıvarın cibinə əlimi salıram, oradan pulların hamısını götürürəm. İndi sənin əlin daha öyrəşib də risk elə, qorxma, qara gilə, risk elə. Risk elə. Fikir qapdı olsun. Yaxşı. Gəl, yaxşı, mən bilərəm, neyin yərəm indi. Sümbül, danışa bildin? Nə barədə? Qaradayla narın çıxamı deyirəm də. Dedin, Şakirə başqa adamın adına deyəcəm. Yəni, həqiqəti dedin Şakirə. Ay qız. Dedim deməyinə. Başqasının adı ilə dedim. Hələ başqasının adı ilə deyəndə elə bir dənə pis reaksiya verdi ki, göründü düzün desəm neyin yər. Mənə bax, istəyirsən mən öz adımla deyim. Niyə qatar olar o? Niyə olmur ki? Sən özünə ləparkı görsən xəbərin yoxdur. Qorxuram, yox. Ay, nədən qorxursan? Narahat olma, mən öz adımdan deyəcəm. Amma bir yenə sən özünü elə apar ki, heç nədən xəbərin yoxdur. Bax, özünü elə apar, yaxşı? Deyirsən, de də. Amma xahiş elə mənim adım olmasın, ha. Hadi, bildim də, yaxşı. Yiyib içməkdir. Nə gözəl. Yiyib içəndən sonra yəqin ki, işə başlayacaq da. Daha çıxam, narahat olmayın. Onsuz da uşaqlar içəridə oynayırlar. Hap yaxşı. Bir danış olsun. Çox sağ olun. Bu
da kefdir, yemək yeri də qeybət eləmirik ki. Əslində düz deyir, mən qabları aparam aşağı. Sən də Şakirə deyərsən, amma xahiş edirəm də mənim adım olmasın. Adı bildim də, 100 dəfə dedim, narahat olma. Adımı çəkmə. Ay yazıq. Şakirin xəbəri var ya, Qaradayın arıncı sevir. Əgər Şakirlə Sümbülü evləndirə bilməsəm, onda Qarayla arıncı ayara bilməyəcəm. Bəs bu işin axırı nə olacaq? Nəsə fikirləşmək lazım, nəsə. Nəsə. Nəsə deyəndə xındıdan başqa variant var. Gərək xındını yığam. Xındı, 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 xındı. Ay. Bu arada da, səs gəlir yox da. Vay. Aa, qaraycılar. Ay xındı, bu Şakirin sümbülün məsələsi neyniyək? Ay qız, mən nə bilim, mən evlilik idarəsində zadda işləyirəm, mən nə bilim? Ay, sözümü kəsmə, gör nə deyirəm, get Şakirin qabağını kəs, tut onu danışdır. Gör ağzını arada, gör sümbülü həqiqətən istəyirmi? Yox, boynundan açsa, üzünə dur. Ay, yaxşı, bildim, bildim, daha uşaq söyləm, deyəm, bildim. Ay, bir sözümü kəsmə də, gördüm, bu variyyatda keçmir. Xındı, sən bunu bazarırsan, aparırsan onu kafeyə, yedizdirirsən, içizdirirsən qəşək, içən adamın da ürəyi açılır axı. Ürəyi açılan yub, bir dənə hə deyir, bununla da işi bitiririk. Tez ol, tez ol, yubanma. Nə? Qaraqilə! Nə var ə? Bir yubaçı qaraqilədən özündən getmişdi be. Ala, bu da sənin ikinci çayın. Ha, sağ ol, ev. Eləm, çayla aran yoxdur. İş olsun. Şakir, qaqama bax, ey. Necə vaxtı gəlib sizə gedir, hə? Hə. Tanıram, ey, soruşum. Ayaq yolun soruşsansa, buradan sola döndün, düz getdin, orada ikinci qapı doğru. Ay, o ayaq yolun soruşmuram. Hə. Bunu neyirəm, ayaq yolum? Hə. Belə baxıram, eviniz yaxşı ev. Xoşuma gəlir, genişdir. Amma divarları nəsə xoşuma gəlmir də. Rəhləmək lazımdır. Kömək lazım olsa, Bəhmənkəs hazırdır, ha. Usta əllərdir, buna bax. Bəhmənkəs əziyyəti sevir. Həqi deyirik. Bəs nə? Sağlığınıza qismət. Neçəyə götürdünüz? Ay, Bəhmənkəs, Qaradaginin evində kirəyə qalırıq, biz burada. Nə bilim, öyə dedim, yəqin Narınç xanımın pulu olar da. Sən canını yenə də pul istəməyə gəlmirsən. 100 qram konfet gətirmişsin, onları da yiyib qutardın. Ay, nə deyirsən, ay, Bəhməkəz? Yələ, konfetin başını bıraq, ey. Bıraqmışam onu da, yeyirsən, maşallah. Bəhməkəsi təbrik elə. Ba, ev almışsan, ha? Nə, yox. Maşın almışsan? Yox, ey. Hə, onda yaxşı işə düzəlmişsən. Yox, Bəhməkəs ola işləmək haləsəndə. Hə, onda da, nə, təbrik eləmə, elə də deyirsən, təbrik elə, təbrik. Doğrudan deyirsən. Hə, bəs nə? Hə, təbrik edirəm, təbrik edirəm. Dözmədi. Ağızlarım gəldi yanıma. Könlümü aldı, xoş sözlər dedi, mən də barışdım. Hə, xındı var dayı. Ay, Şakir, haradasan sən? Evdə. Təksən? Hə, təkəm, təkəm. Onda gəlləm sizə. Yox, gəlin, təkəm. Oldu. Nə deyirdi xındı var dayı? Bilmirəm, heç nə deyir, sizə gəlirəm. Konfetlərin də hamısını yedin, ey, Bəhməkəs. Nə qoyacam indi mən onun qabağına? Şirniyyat var, konfet var, limon var. Bir dənə götürdün, yedin bəsinizdə. Ay, Ağuzar. Hə? Xəbərim var, bibim deyir ki, səni evləndirəcəm. Ərə verir məni. Asket də, elə bir sən iki zamanda ər tapaq asaddı. Aqz, nə danışırsan, sən bilmirsən ki, mən Şakir istəyirəm. Asket, yaxşı zarfat elədim. Qulaq as, heç oğlan görüb elibsən, kimdir, nəçidir? Sən Allah, nə bilmi? Deyir ki, ərə verəcəm, elçilik nə bilmi belə hələ.
Ne bileyim, bir bax da birinci oğlanı gör sonra. Dedevi deyirsən elə. Danışıqlar hələ davam eləyir. Narınç xanım, bilirsiniz, Sümbülə ərə vermək istəyirlər. Nə gözəl. Hə. Ərə versinlər də, indiki zamanda ər tapmaq asandı ki. Doğrudan kim ərə vermək istəyir səni? Qaragilə bibisi. Amma bir problem var da, Sümbülün sevdiyi oğlan var. Nəysə, danışıqlar bitdisə, elə bir ki, işə başlasaq yaxşı olardı. Bir də ki, yadında saxla qızım. Hər sevən sevdiyinə qovuşmur. Sümbül, bu səni oğluna alana oxşamır. Sən ən yaxşı bibinin dediyi olan ərə get. Nə tədiyəni sən qoymamsan? Ay, səndən başqa mənim paltarımı yuyan var. Mənim cibimə girən ola bilər, bacı. Mənim sualıma cavab ver. Dəhşət, dəhşət. Ay, qurban olum. Mən ikidən birdən kiminsə üzüyünü, kiminsə cibinə qoymuşam. Yox, bacı, qoymamışsın. Bacı, özü tanıtmay mənə, qurban olum. Özü tanıtdırma mənə. A, bacı, sən mənlə narıncın arasını vırmaqdan ötəri, hər şey əl atarsan, isən. Ay, qara, lap tutaq ki, sən dediyin kimidir. Mən üzüyü götürüb sənin cibinə qoymuşam. Və bu narıncın üzüyü məndə nə gəlsin? Gülürük, bacı. Oyun oynuyorsan məndən, bacı. Bilmirəm, amma sən eləmirsən. İnanmırsan. İnanmıram. Heç inanma. Doğrudan iyi. Tutaq ki, cibimə qoyub. Bəs narıncın üzüyünü hardan tapıb? Hə, gəl, gəl, xındıvarda, gəl. Bəhmənkəs də bizdədir. Kim? Bəhmənkəs. Xındıvarda, xoş gəlmişsən. Keç otur, keç otur. Yətər, yətər. Sağ ol. Ələr. Çaydan, sudan nə istəyirəm? Heç də istəmirəm, heç də istəmirəm. Nə əcəb səndən? Heç belə gəlməzdin, eləməzdin, zəng eləməzdin. Birdən-birə xeyirdimi? Yəqin ki, xındıvar dayı. Vırmağa adam axtarı, tapamayıb. Oradan mən boşama, dur gedək, dur. Ona görə gəlməmişəm, ona görə gəlməmişəm. Gəldim ki, bir siz gənclərlə bir söhbət eləyim. Bir görüm, bəlkə bir sevcidən zatdan sizə bəlkə bir məsləhət lazımdır. Elə dedim, bir məsləhət verim də sizə. Hansı məsləhət xındı var da, mənə verdiyi məsləhətdə. Hansı? Dedin, ged ağızları qaçırt, mən də getdim, qaçırtdım. Sonra nə oldu? Səbət xanım məni şapalaqladı. Əyni olur da, bir de görürsən, məsləhətin arasından bir xarabı çıxır. Bir de görürsən, qurtlusu çıxır, ola bilər. Öbür bir yeşik də zayi olaq bilər məsləhət dərlisində. Ay, xındı var da, kim səni? Deyirəm, ay Şakir, bana, ay oğul. Sən də bu sevcidə nə tərdin, məsələ bu. Sümbül sənin sevcimə qarşılıq verirmi? Ay, bəhməkəs, keç görə o xaldirlikdə bəlkə nəsə tapdın. İndi onlar da bir komplet nəsə qoyarlar ora. Nədə o firmadan əzdur. Nətər bu, sümbüllə nətərdir işlə. Gəl! Nə olub, ay qız? Ay qaraqilə, salamatçılıqdır. Nə olub? Ala! Boy, ay qız, sənin dalından borclu olduğun adam düşüb, hə? Mən bilən, sən bir dənə mənə borclusan da, keçən dəfədən 2000 manat. Sonra da gəldin, dedin ki, bəs 5000 də lazımdır, evi təmir edirəm. Hə, indi mən də sənin arxanca düşməmişəm. Nə olub, nə qaçaq açdı? Ay bacı, hə? Pul aldım ki, evi təmir edəyəm ki, təzə gəlin, təmir evə gəlsin də. Yaxşı, onda de görüm, nə olub, nə qaçaq açdı? Xındıvarı göndərmişəm Narışgilə Şakirin dalınca.
Narınca arkanıza düşüb. Ay bacı, narınc mənim arkamca niyə düşsün ki? Yapışırsan bu arkanıza düşmək məsələsindən. Hə, yaxşı sonra, ürəyim partladı. Neysə, Xındıva gedib Şakirlə danışıb, indi bizə gələcəklər. Kim? Xındıva. Xındıva? Hə. Ay qız, Xındıva iş həll eləyəndir, Xındıva. Sən gör kimə umud olmuşsan, Qaragilə. Sən, Səbət, mənim Xındıvarımı yaxşı tanımırsan. Ona ki, dedim ha, sağ qonaqlıq verəcək, inan, yapacaq o Şakirin bu qızını onu lazım olsa sürüttüyə sürüttüyə gətirəcək. Bu, Xındıva belə Xındıvardır. Yaxşı, bütün bunları başa düşdük. Başa düşdüm, bütün bu sözləri sən. Sən gəlib telefonla deyə bilməzdin ki, ürəvi telefonla boşaldardın da. Nə olub belə övlan gəlmirsən? Elə bilsə bu mənə ağlıma gəlməyib də, bir də sənin ağlına gəlməyib. Ay bacı, Xındıvar gecələr girir TikTok-a, telefonumda mənim kontrol qoymayıb, bilmirəm orada nə axtarır. Buna görə özüm gəldim. Yaxşı, Qaragilə, elə yaxşı olub gəlmirsən, o variantlarımız var idi ha bizim. Yaxşı, onları müzakirə eləyə təfərrüatları ilə bərabər. Gör, mən sağ. Qaratikan serialı reklamlardan sonra davam edəcək. Qaratikan serialı reklamlardan sonra davam edir. Qaragilənin dediklərindən sonra fikirləşirəm ki, bu üzüyü bunlar qoymayıb. Bəs yaxşı, bunlardan başqa kim qoya bilər? Sənədlərdə yığılıb qalırıq bunları mənə. Nə vaxt işləyəcəm, nə yiyəcəm? Qalmayıb, bilmirəm, oranı fikirləşim, bu işləri görüm. Eynidir, eynidir. Səhv çırdım axı, deyəsən. Yo, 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 yo. Üzdürmüşəm. İrem. Bunlar məni öldürəcəklər. Çaş indi. Narın çıpırda olardı. Başımı qoyardım çiyninə. Mışın mışın da yatardım. Yatıb, ə? Sən niyə mənim anamı sevirsən, ə? Cavab ver də, ə? Kişi, sən buna görə gəlib mənim şirin yuxumu zəhər elədin, sən? Yaxşı eləyirəm, cavab ver görür. Bir dəqiqə deyən görürüm. Ay, oğul. Abala, sevmək nədir? Biz qonşuyuq. Biz bir qabıdan çörək kəsmişik, illərin qonşusu olmuşuq. Yadındadırsa, başayaq yatmışıq səndən, ayıb deyə sevmək. Mən yalan danışma, boynundan da atma. Hər şeyi çox yaxşı biləm. Başayaq yatmışıq. Şakir. Bilmirdinsə, bil. Bilirdinsə, yenə də bil. Mən sənin... Anamı sevirəm. Atası yaşlı kişi şillə vurur, hə bu.
sen de düz eləmədin də. Birdən-bir uşağın üzünə deyirsən ki, sevirəm. Hələ yaxşı ki, yuxu idi. Yoxsa bu həyatda olsaydı, mən nətər başa salardım həminə. Abinə yuxu idi. Ne ses ki salmışsın? Ayrılın. Ayrılmıram sonra. Neden ayrılmıram? Ola sen ağızdan ayrılmalısın. Ayrılsın. Aksakal bura gel. Yakına gel. Hem ben narıncı sevirem, başa düşürsen, sen zaman olmamsan, sevmem sen. He? He, bu laf beni şapatlayır ki. Yok. Biraz da kesse tepihli yer iyi beni. Ben burada yatabilmerim. Gelim Hamlet'in otağına, gelim orada rahat yatım. Kara. Neyinirsən elə bu məsələyə bir əncam çək. Çünki Şakir yuxuda məni şapatlayırsa, narıncı sevdiyimi doğrudan da eşitsə qan düşəcək. Ona görə də oturma. Dur get məsələni həll elə. Neyinirsən elə məsələni həll elə. Bu ne yuxuydu? Bir dənə deyən. Bəli. Bir dənə deyən. Görmürsən, sən şəxsi həyatı yolla gedir. Nə olurdan badırımdan badırım. Bəli. Hara gedirsən? Azdan mənim göndərməmişdi Şakircilə. Bəli, mən də getdim Şakircilə. Oradan da gəldim. Sual müdür. Deyirəm, indi hara gedirsən? Ha, indi bu gün mənim zibilli günümdür. Gəyirəm zibilli eşəliyim. Bəli, bəli. Zibilli günüm mübarək olsun. Çox sağ ol. Bu heç. O, dediyim məsələ nə oldu? Nasıl məsələ? Boğazım ağrıdığı yerdə sağlı neçə dəfə mənə təkrar aratdırırsan. Bəli. Səni Şakircilə nəyə göndərmişsin? Xahiş eləyirəm, bəli. Bəli, bəli. Dedim, Şakir dedi ki, axşam gəlləm sizə. Aha. Dedim, mən də indi gedirəm. Zibirliyidə işimi qutarım. Axşam gəlləm evə, sən də bir dənə qəşək stol at. Bunun üstünü düzəldim. Sənin gəlməyinə yaxındır. Bəli. Ehtiyac yoxdur. Bəli. Əsas Şakirin gəlməyidir. Oldu. Bir dənə telefonu versin, bir zəng edin. Bak, kontur zibilliyə tökülməyib, mən hər yerdən yaxın. Verirəm, amma xayiş edirəm artıq verirəm. Az danış, konturumu azdır. Zəhdləşdirin biraz. Vəhsi, ver. Sümbül, hətlə danışmamışım. Hə, onda danış. Sümbülün adı nə yazıbsan? Qaran qızı. Sümbül, baxdın ha deyirəm, soruşun başım qarşı yadımdan çıxır. Sən bu elçilik məsələ nə oldu? Sən ala, yadıma salma, nə biləmək, bibimdir də. Hə, xındılar dayı. Bibi, mən sənə dedim ki, istəmirəm də, bəs dayı yığışdır bu söhbəti. Sən Allah olsun, kömək elə də mənə. Azəl də deyirsən, kömək elə, mən yazın ağarım, gedin bibinlə dalaşım. Bibinin də əli ağırdır, məni qarışdırma söhbəti, mən qorxuram. Yox, nəysə eləmək lazımdır, nəysə eləmək lazımdır, yox, mən kömək eləməlisən. Tapdım.
bildin mi eniyek? Ey fəvvarə, səni də qurutdular mənim kimi. Vaxt vardı ki, bütün sevənlər sənin başıma yaşardı. İndi sən də işləmirsən, o sevgililər də yoxdur. Ömür boyu gecikməlidir də, bir dəfə vaxtında gəlmir ki. Bir dəfə vaxtında gəlmir. Ama səsi gəlir. Həh, öyrəşmirsən də, daim gələk səni gözləyəm, hə, Narınç? Kişilərin borcudur da gözləmək. Nə ol be, nə məsələdir? Deyirsən, çox vacibdir, görüşməliyik. Hə, vacibdən də vacibdir, Narınç. Aha, vacibdən də vacibinin vacibinidir. Yanıtmaz deməyə çağırmışam səni, Narınç. Hə, deyim, işdirəm. Narınç, belə bir şey fikirləşmişəm. Gəl bizim bu məsələni uşaqlara açaq deyək.